vaxtınız xeyir olsun. Sizi Bakıxanov qəsəbəsindən salamlayıram. Dostlar, bu günləri çox münasib qiymətlə Bakıxanov Rezidensi binasında orta mərtəbədə, 16 mərtəbəli binanın orta mərtəbəsində çox münasib qiymətlə bir otaqdan iki otağa düzəlmə mənzilimiz tam əşyalı vəziyyətdə satışa çıxıb. Yəni operatorumuz göstərsin. Deməli, soyuducusudur, mətbəx mebeli, gördüyünüz kimi qazıdır, aspiratordur. Bütün əşyalar, videoda gördüyünüz bütün əşyalar mənzildə saxlanılacaq. İndi isə dostlar, mənzilin zalını sizin üçün təqdim edəcəm. Hardasa 17-18 kvadrat belə ölçüləri var. Kondisioneridir, televizordur, stolu, divanı, kreslosu, bütün əşyalar saxlanılacaq, dəyərli izləyicilərim. Zalda, yataq otağında, mətbəxdə bütün əşyalar qalacaq. Bu isə mənzilimizin dediyim eyvan hissəsidir. İndi isə növbəti otaq, yataq otağını sizin üçün təqdim edəcəm. Mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi hardasa 14-15 kvadrat belə geniş ölçüləri var. Mebellərlə yerləşir. Spalni kravatıdır, dolabıdır, elektrik dolabı və bütün əşyalar gördüyünüz kimi rahat yerləşir. Dostlar, mənzilin qiyməti olduqca münasibdir indiki bazar üçün. Yəni Bakıxanov Rezidensidə ev axtaran izləyicilərimiz, müştərilərimiz bilir ki, qiymət nədir. Ona görə əziz dostlar, bazara uyğun, yəni bazardan aşağı qiymətlə bu mənzili sizin üçün satışa çıxartmışıq. Əziz dostlar, bu mənzilin qiyməti 142 min manatla real alıcılar üçün təklif olunur. Reallıq olarsa cüzi, yəni ev sahibi tərəfindən cüzi endirim olacaq. Bir daha qeyd edim ki, əziz dostlar, mənzil bütün əşyaları ilə birlikdə satılır. Alıb kirayə də vermək olar. Bakıxanov Rezidensidə 500-600 manat arası kirayələrin qiymətidir. Yəni kiçik ailələr də, yeni ailə qurmuş dostlarımız da, yəni burada yaşamağı mümkündür. Hər bir şərait var, tam əşyalı vəziyyətdə satılır. Sənədlər soruşsaz dostlar, tam sənədlidir. Ruxsası, pasportu, bütün sənədləri var. Binanın 2 ədəd müasir sistemi, yeraltı qarajda var. Dəyərli izləyicilərimiz, çox gözəl variantdır. Fikirlərinizi yazarsınız, gözləyirəm. Nömrəmiz səhifədə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Onu da qeyd edim ki, əziz dostlar, yataq otağının daxilindən də eyvana çıxışı var. Yəni eyvandan birbaşa mərkəzi yola panoraması baxışı var. Dostlar, qiymət 142 min manat, sənəd kupça, tam əşyalı vəziyyətdə. Buyurun, əlaqə saxlayın. Allah xeyir versin. Gördüyünüz kimi mənzilin bütün sərvətlər, kanalları var. Qazı, işıq, suyu daimidir. 2 ədəd müasir sistemi, liflərimiz də götürək və liflərin yanından binanın eyvanına çıxışı var.